İsmayıllı rayonunda tütün yarpaqlarının yığımına başlanılıb. Digər məntəqələrdən fərqli olaraq rayonun Diyalı bələdiyyəsi tütünün yaş halda təhvil verməyə üstünlük verir. İndiyədək 5 tona yaxın yaş tütün alıcı təşkilata təhvil verilib. İndiyənə qədər 5 tona yaxın təhvil vermişik. Lakin bu son vaxtlarda bu yaş tütünü verməyə bizə biraz problemlər yaranır. Bunu da xahiş eləyirdik ki, bu barədə müəyyən qurumlar bizə kömək eləsin ki, biz vaxtında bu yaşıl tütünləri təhvil verə bilək. Bildiyimiz kimi rayon ərazisində 22 hektar sahədə tütün bitkisi əkilib. Bunun da 2 hektar Diyalı bələdiyyəsinin ərazisindədir. Bu hal-hazırda biz Diyalı bələdiyyəsinin ərazisində əkilmiş tütün sahəsindəyik. Və burada bugün tütünün yarpaq dərimi davam eləyir və bu dərilmiş yarpağı da biz yaş halda təhvil verəcəyik bugün. Qeyd edək ki, ötən il rayonda 15 hektar sahədə tütün əkilib və 27 ton quru tütün qəbul məntəqəsinə verilib. Bu il isə keçən ildən fərqli olaraq 22 hektar sahədə tütün əkilib. Hədəf məhsul istehsalını 30 tona çatdırmaqdır. Fermerlər isə yaş kütlənin kənar rayonlara daşınmasında nəqliyyat xərcinin də artmasını nəzərə alaraq rayonda tütün qurutma məntəqəsinin vacibliyinə diqqət çəkirlər.